onsuz binanın yəni çıxışı yox. Bütün ərazilər satılıb, arxa tərəf satılıb, ön tərəfdən də bu bina tikilib. Yəni buradan da bina tikilsə, yəni bizə bu binanın üzərinə gün düşməyəcək. Yəni burada yaşayış mümkün olmayacaq. Bakı şəhəri Nobel prospekti 189 ünvanında yaşayan bina sakinlərindən biri yaşadıkları binanın sürüşmə ərazisi olmasına baxmayaraq, hələ də tikintisi davam etdirilən yüksək mərtəbəli bina haqqında şikayətini bildirir. Tam təhlükəli olan bu tikintinin dayandırılması üçün bina sakini aidiyyatı qurumlara müraciət edəcəklərini qeyd edib. Baxın, bura Nobel prospekti 189 ünvanıdır. Bu ərazidə yüksək mərtəbəli bina tikmək istəyirlər. Bina yaşayış binasından cəmi 5 metr məsafədə. Yəni bina özü qəzalı vəziyyətdədir, 1960-cı ilin binasıdır. Bu ərazi, yəni dəfələrlə sürüşüb, bu torpaq olan hissə. Sonuncu dəfə bu hasar tikilib, yəni hasara da belə dayaqlar qoyulub ki, bina sakinləri tərəfindən. Yəni bu sürüşmə bir də olmasın. Bu ərazidə, bu bina tikiləcək ərazidə həmişə yaşıl ağaclar, meyvə ağacları var idi. Yəni hamısını gecə ilə qırdılar. Sabahsı bütün orqanlara müraciət elədi. Hətta ASTV-də belə bu haqda kadr var. Yəni ayın 25-i yoxsa 24-ü çəkilib həmin kadr. Yəni həmin kadrda yerləşdirəcəm linkin saytda. Yəni baxarsın. Dünən axşam yenidən gəlib burada işlər aparmağa başladılar. Biz yenə polisə müraciət elədik. Bu iş dayandı yenə. Bugün bina sakinləri hamısı icra hakimiyyət orqanlarına müraciət edəcək. Yəni bütün lazım orqanlara müraciət olunacaq. Onsuz binanın yəni çıxışı yox. Bütün ərazilər satılıb, arxa tərəf satılıb, ön tərəfdən də bu bina tikilib. Yəni buradan da bina tikilsə, yəni bizə bu binanın üzərinə gün düşməyəcək. Yəni burada yaşayış mümkün olmayacaq. Yəni xahiş edirəm bu məsələni lazımı qədər istimailəşdirin. Onsuz yəni bütün orqanlara müraciət olunacaq.